Azərbaycan Xalq Cumhuriyyətinin ilk paytaxtı olmuş Gəncədə isə bugün parkın açılışı təsadüfi deyil. Burada Cumhuriyyətin atributları kimi simvolik olaraq 28 işıq dirəyinin əhatəsində olan park 15 metr hündürlüyündə İstiqlal bəyannaməsinə əkk edildiyi abidənin yeri olacaq. 50 metr hündürlüyündə nəzərdə tutulan üç rəngli dövlət bayrağı isə yaxın vaxtlarda dalğalanacaq. Gəncənin Gülüstan qəsəbəsi ərazisində yerləşən İstiqlal Parkında 28 may Xalq Cümhuriyyətinin şərəfinə 15 metr hündürlüyündə abidə uzaldılıb. Abidə üzərinə İstiqlal bəyannaməsi həkk olunub. Parkda 250 kvadrat metr əraziyə granit mərmər döşənib, oturacaqlar qoyulub. Bugün isə park qəsəbə sakinlərinin istifadəsinə verilib. Şəhər rəhbərliyi, ictimaiyyət nümayəndələri və qəsəbə sakinləri parkda keçirilən bayram tədbirinə qatılıb. Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyev bildirib ki, park ərazisində 50 metr hündürlükdə dövlət bayrağı konstruksiyası quraşdırılacaq. Biz müstəqilliyimizin daimi əbədi dönməz olması üçün hər bir kəs özünün əməlində, özünün işində bunu göstərməlidir ki, müstəqilliyimiz daimi olsun, əbədi olsun, torpaqlarımız işğal altından azad olsun, xalqımız rifah halı daha da yaxşı olsun. İstiqlal Parkının gecə işıqlandırılması üçün 28 ədəd müasir tipli işıq dirəkləri qoyulub. Ərazi tamamilə yaşıllaşdırılıb. Yeni ağaclar əkilib, 2000-ə qədər müxtəlif növ gül çiçək kolları bastırılıb. Bayram tədbirinin sonunda hərbi orkestrin keçid olub.